Bu studiyada mən deyirdim ki, bu mövsüm Sumqayıt Samir Abbasovun Sumqayıtına bənzəmir. Amma 1-3 hesablı sabaha məğlubiyyət oyunundan başlayaraq, ta Qəbələ oyununa qədər görür ki, Sumqayıt biraz başqa cür oynamağa başlayıb, toparlanıb. Hətta 1-3 məğlub olduqları maçı da kifayət qədər yaxşı keçirmişdilər. Sadəcə o iki sabah maçı arasında fərq oydu ki, birincisində ilk 45 dəqiqədən sonra çox oturmuşdular. Bu birisində hardasa müdafiəni daha irəlidə qurmağa, daha hücumlara çıxmağa çalışırlar. Qoruya bildilər, qələbələrini də əldə etdilər. Sumqayıt Qəbələ maçına gəlincə isə mən deyərdim burada Sumqayıt rəqibindən daha yaxşı oynadı. Sumqayıt ümumiyyətlə çox maraqlı oynamağa başlayıb. Həqiqətən bax bu Samir Abbasovun komandasına bənzəyir. Bu bir Samir Abbasov komandasıdır. Xalların da artıq sayı 15-ə çatıb. Turnir cədvəlinə baxsaq 11 oyuna Neftçinin, Turantovuzun, Sumqayıtın hərəsinin 15 xalı var. Araz Naxçıvanla Səbayalı uzaqda deyil. Yenə deyim də Araz Naxçıvanın nəticəsini hələ bilmirik, amma ümumən belə baxanda uzaqda deyillər. Ona görə 7 turdan sonra 15 xal Sumqayıt üçün yaxşı nəticə sayılır. Və bir də nəticə indi hər hərənin bir yanaşması var. İstəyir mən özüm klubda işləyərkən, istəyir jurnalist kimi tək xala baxmıram. Xal aldacı ola bilər. Bir də oyuna baxmaq lazımdır. Bu oyun keyfiyyəti imkan verirmi ki, komanda daha yuxarı yerlərə qalxsın? Yoxsa yox. Çünki oyun keyfiyyəti olsa, bilirsən, bəxt elə bir şeydir ki, və ya deyək, hansısa bir oyunlarda force major yarana bilər, xal qazana bilərsən. Bu davamlı olası deyil. Və mən bir dəfə nərd haqqında danışmışdım. Dedim ki, insanlar nərdi oyununu düzgün anlamır. Elə amma dilinə düşüb ki, zər oynudur. Başa düşmürlər ki, orada strategiya var. Məsələn, gəl səndən nərd oynayaq. Əgər mən səndən daha yaxşı oynayıramsa, sən zər hesabına 10 tasdan deyək ki, 1 undarsan maksimum. Və 9-unda mən undacağam. Şans yoxdur. Force major bir gün ola bilər. Yəni o 9 günü mən udacam. Əgər daha yaxşı oynayıramsa. İndi futbolda da bəxt dediyimiz bəli, futbolun içində bəxt elementləri var. Amma bu davamlı olmayacaq. Bəxt bir dəfə üzvə gülə bilər, uzaq başı 2 dəfə. Oyun varsa həmişə bəxtsizliklə üzləşə bilməzsən. Haçansa bəxt üzvə güləcək. Gülməlidir. Çünki yenə deyirəm, indi futbol bir oyundur. Burada bir hazırlıq var, səviyyə var, düzgün oynamaq anlayışı var. Sumqayıt o baxımdan kifayət qədər yaxşı oynayır bu maçda. Sadəcə mən kimi vurğulamaq istəyirəm? Bax Kazimir Ninga hücumçu. Düz deyə baxırsan qaçır, vuruşur, amma o keyfiyyət yoxdur. Kazimir Ninqanın yerinə bir qədər səviyyəli hücumçu olsaydı, o epizodları rahat qolları çevirəcəkdi. Yəni, o qədər qol epizodunu Kazimir Ninqaya görə boşa verirlər. Məncə bu barədə düşünməlidirlər. Çünki ola bilər, indi məşqçi şans verir, bəlkə açılar, bəlkə bizim görmədiyimiz müəyyən keyfiyyətləri məşqdə görür. Samir Abbasov onda, bəlkə onun transferini gerçəkləşdirəndə araşdırıblar, baxıblar, o keyfiyyətləri görüb gətiriblər. Amma hələ ki, o keyfiyyətlər görünmür. Mübarizə aparır, savaşır, vuruşur, keyfiyyət deyilən bir şey yoxdur. Kamran Əliyevi xüsusi vurğulamaq istəyirəm. Kamran Əliyev bilirik, biz həm də Azərbaycan millisi üçün düşünüb Sumqayıta gətiriblər. Və son oyunlarda Kamran Əliyev həqiqətən liderlik keyfiyyətlərini göstərir. Kamran Əliyev oyun aparır. Elvin Bədəlov məsələn, o günkü Qəbələ oyununa baxdım, kifayət qədər yaxşı formadadır.